Masaj filmindəki o keçəlin maşınından gətirdik, dəyərli müştərilər. Saatda 40 kilometr sürətlə gedir. Bunun işıqlarının yanmasını görürsünüz. Faralarına baxın, power tikləri də işləyir. Sağa döndərəndə sağa, sola döndərəndə sola. Əlavə 4 dənə belə drift təkərləri var. Üstündəki təkərlər yürüyüş təkərləridir. 2 dənə akkumulatoru var, zayatka şnuru var. İşıqları qırılsa da belə əlavə içində led işıqlar var, pasaportu var, atverkası var. Dəyərli müştərilər, dəhşət bir şeydir. İndi bunları qoyuram qırağa. Bunun sürətini göstərirəm sizə. Baxın, burada rejimləri var. 20, 30, 40 rejimdir bunlar. 30, 40. Ən sürətli rejimə qoyduq bunu və bunu uçuş deyirdim. Mən sürətini göstərirəm sizə. Baxın bir dənə buna. Ola bu nədir belə? Dəhşət bir şeydir, dəyərli izləyicilərimiz. Görürsünüz bunu? Çox sürətli gedir. Bunu burada sürə bilmirəm, görürsünüz? Möhtəşəmliyini görürsünüz. Əlaqə nömrəmizə səhifədə qeyd olunub, dəyərli müştərilər, çatdırılma da var. Bunun arxa stoplarına baxın hələ. Powerlinkləri də işləyir. Möhtəşəm, möhtəşəmdir. Dəhşət bir şeydir.